Bir tane de haber var. Aha. Çok maraqlı bir haber de, Rusiyadan da. Vladimir Putin öz maaşını artırıb. Oo. Adam tapmayayım. Görüb ki, görüb bu maaşı. Görüb bu maaşını artıran yok. Öz maaşını. Bu ne bir ya? Yeç adamsın, bir mənə fikirləşim. Xəbər belədir, Rusiya Prezidenti Vladimir Putin dövlət qulluqçularının bəzi kateqoriyalarının maaşlarının 5,5% indeksləşdirilməsini nəzərdə tutan fərman imzalayıb. Rəsmi hüquqi informasiya portalının dərc etdiyi sənətdə deyilir ki, sosial təminatların təmin edilməsi məqsədilə Rusiya Federasiyasının Prezidenti bu il oktyabrın 1-dən sosial təminatlara malik şəxslərin pul mükafatını 1,55 dəfə artırmaq barədə qərar qəbul edib. 1,55 dəfə nədir ki o? 1,55 dəfə. Yarım eləyəmiyib. İmkan çatdım, onda 5%. Yəni elə bir yarama imkan çatdı. 100 manat alırsa 5 manat 50 qəpik. Yox, bunu elə də bir dəfə elə tam elə də. Bilə misal üçün 1000 artırıb deyib yoxdur. 1,60 elə qutarsın söhbətdə. 916 var. Yəqin ehtiyacı var. Çox yox. Bu baxıb ki, deyib, ola, mən bu qədər iş görürəm. Bu boyda Rusiya idarə eləm. Bir dənə oğlan mənim maaşımı qaldırmır. Nə olar ki, bir dənə oğlan mənim maaşımı? Bəlkə də bu maaşını tam odanı yıxsan, qaldırmaq olmaz. Yox, o bəlkə də verəcəyi olub. Nə? Kiməsə verəcəyi olub, bitkə pulu çatmayıb. O maaşı qaldırıb ki, onu götürüb versin də, tamamlasın. Heç azağın olsun, verəcəyin olmaz. Hay, ley, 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 ley. Üstə alacağın yox, işte. Özmə, bundan olsa indi deyəcək, kralı tıklayın. Özünlə yanaşı, amma başqalarını maaşın qaldırıb da. Ha, ha. Ki, dəyindir, dəyindirməsin, ləki, nə oldu? Yox, o dəyə, nə oldu? Hala özümü qaldırdım maaşın. Normal. Biz qaldıq kralda. Həmin adamlar da eyni yerə verəcəklər olub yani. Hə, hamısı bir yerdə. Normal. Yox, özə sonra da deyil olar ki, sözüm bana qaldırdım maaşın. Oradan mənə də görərsiniz. Düzəliyib, düzəliyib. 55 odur, mən görərsiniz. Bir olarındır, 1055 bunundur. Həli.